Şəhər Ağızdan. Nə bilim, LD almışıq, KET4 almışıq, sonra belə LD almışıq. 2345 əskərlərimiz üçün 20 boyun kəsir gətirib ki, sağ olsunlar. Rayonlarımızın hamını, milleti incitti mi? Xaricdəki Azərbaycanlılar da mən incitti. Dəstəyə ehtiyacımız var. Siz qardaşlarım dəstəyi ilə, kömək ilə. Allah canlarınızı sağ eləsin, əziz qardaş. Hər gün sizin üçün dua edirik, biz sizinlə qürur duyuruq. Sizi çox istəyirik, Allah sizi qorusun, amin. Köhnə Xaçmaz məktəbinin spesifik şagirdi Şeyva Nuray. Sağ olun.